Gündə bir söz eşitməsin qulağın. Bu qadının bu bədnam əməllərindən əlbəttə ki şoka düşərsiniz. Bu əvvəl deyir ki, bilmirəm bir dənə idi, iki dənə idi. Bu insan bilmir ki, iki dənə də dünyaya gətirib, bir dənə gətirib. İndi də bir-bir üstü açılır, deyir, xanımı mən tanımıram. Özü də gəlib burada oturur, ağlayır, hər dağda özünü artistəyə qoyur. Siz görmədiniz o xanımı görən kimi o başladı ağlamağa. Gələn də düz söz danışmır. Hönkür-hönkür ağlamağa başladı xanımı görən kimi. Bu yazı xoşqadan da qulaq asır olaraq, elə bilər ki, elə belə gələcəkdir. Xanımın üzərinə gedirik, bu bir qədər doğru. Adı gedilməlidir də bunun üzərinə. Biz onun nə yaşadığını bilmirik. Günlərə bir iş görmək ki, bunun üstünə gedilməlidir. Psixoloji durumda olub, onun psixoloji vəziyyəti necə olub, hansı hadisələri yaşayırmış ki, o bu qərarı verib. Bəlkə o bu qərarı vermək istəmirmiş, onu situasiya buna məcbur eləyib. Heç bir qərar, heç bir məcburiyyət. Hansı ağır öz balasından qaçar? Qardaşım, bir dəqiq üzr istəyirəm. Situasiya o qədər gəlir. Pişikliyinə balalarını yanına gəzdirir. Pişik-pişikliyinlə balasına görsə yaxın gələndə əlbə cırmaq atır. Bu anadır. Bu necə anadır? Mən başa düşmürəm. Elə doğub töküb elə bir ucdan bilmir. Hansı deyirsiniz ki? Burada variantlar çox müxtəlifdir. Yəni biz bir müsibət variantı da olmuş olsa. Nə danışırsanız? O uşaq onun yanında qalsaydı daha pis bir şeylər olabilir. Nə olacaqdı? Öz balası deyil. Buraydı qoltuğuna, qucağına alıydı onu. Qanını qanından da, canı canından da. Nə danışırsanız? Belə anı olar. Heç bir dramatik hadisə, heç bir psixoloji vəziyyət ananın övladdan ayrılmağına dəlalət edə bilməz. Bəndən qonşularımız bizə Xocalı faciəsini yaşadarkən yüzlərlə analar öz övladlarını bundan faciəvi, bundan dramatik bir məsələ ola bilərmi? Öz övladlarını sıxdılar, ya öldülər, ya yaşadılar, ya qaldılar. Ya yaşadılar, ya öldülər. Ona görə də xahiş edirəm bu qadına haqq verməyin. Düzgün döyür, düzgün döyür. Əlbəttə ki, düzdürsünüz. Heç bir vəzə Xocalı faciəsində, təbii ki, o çox böyük bir faciə. Özür istəyirəm, digər tərəfdən bizim bu ananı alqışlamamızın səbəbi elə tək Gülnara xanımın uşağına baxması deyil ki, olmasın Gülnara xanımın uşağı başqa bir adam olsun. Bu qadın baxıb, saxlayıb, böyüdüb, yuxusuz gecələr yatıb, ondan sonra nə qədər maddi... Nə bilim, 4 dənə də uşağı var neməkdir. Çətin deyək uşaq saxlamaq. 4 uşağı saxlamaq çox böyük məsələdir.